Salam, hamınızı xoş gördük. Bu gün mətbəximdə yenə də faydalı məsləhətdir. Son günlər yayılan xəstəliklərə, viruslara qarşı faydalı məsləhətlər, təbii vasitələrdən danışırıq. Bu gün isə tam fərqli olaraq sümük ağrısı və reumatizm zamanı istifadə olunan bir məlhəmi sizinlə paylaşıram. Qədim xalq tibabətinə aiddir. Əsasən də bilirsiniz ki, müsəlman aləmində xalq tibabətindən geniş istifadə olunur. Bu məlhəm də sümük ağrısı və reumatizm zamanı, oynaqlarda olan ağrılar və düzləşmə zamanı istifadə olunur. Bizə lazımdır 2 xörək qaşığı qara çörəyotu yağı, 1 çay qaşığı sar kök, 1 çay qaşığı zəncəfil və 1 çay qaşığı darçın. Və bizə yarım çay qaşığı sarımsaq yağı lazımdır. Sarımsaq yağı yoxdusa, bu qarışığa 5 diş sarımsağı əzib əlavə eləyə bilərsiz. Və çalışın təbii məlhəmlər, təbii maskalar hazırlayarkən tam təbii məhsullardan istifadə eləyin. Mənşəyi bilinməyən və tanımadığınız, yəni açıq paketlənmiş məhsullardan istifadə etməyin. Və mən sizə hər dəfə olduğu kimi ilğım məhsullarını, ilğım ədviyatlarını məsləhət görürəm. Əsasən də ilğımın sar kökü təkcə yeməklərimizə yox, eləcə də tibabətdə bizim köməyimizə gəlir. Yeməklərə xüsusi dad verən Görünüş rəng verən sar kök xalq təbabətində güclü müalicəvi xüsusiyyətə malikdir. Öskürək zamanı, qrip zamanı balla südlə qarışdırılıb daxilə qəbul olunduqda çox tez effekt verir. Demək olar ki, öskürəyi tez bir zamanda kəsir. Qarışığın içərisinə ədviyatları əlavə edirəm. Zəncəfil, darçın, və mən sarımsaq yağından istifadə eləyirəm. Qeyd etdiyim kimi əzilmiş sarımsaqdan da istifadə eləyə bilərsiz. Düzdür, bir qədər sarımsağın iyi gəlir, amma çox faydalı, demək olar ki, ağrı kəsici, oynaqlarda olan düzləşməni aradan qaldıran bir məlhəmdir. Bir yerdə qatılır. Yaxşı-yaxşı qarışdırmaq lazımdır və gördünüz kimi məlhəm halına gəlir. belə bir məlhəm alınır. Və hazırlanan bu məlhəm tənzifin və yaxud da kətan, pambıq bir parçasının üzərinə yaxılır və yaxud ağrı olan nahiyəyə yaxılır. Üzərinə stritlə və yaxud selofanla bağlayırsınız. Mütləq isti bağlanmalıdır və bu məlhəm səhərə kimi qalmalıdır. Əgər axşam çəkmisinizsə və yaxud günüz çəkmisinizsə, çalışın bir qədər az hərəkətli olun. Bu məhlici üsulu 3 ay davam edir. Gündə 2 dəfə ağrı olan hissələrə çəkilir. Üzəri mütləq bağlanmalıdır. Əminəm verdiyim məlumat sizə də faydalı oldu. Sağ olun, sağlam olun.